Hər bir millətin həm gürür duyacağı, həm də utanacağı insanlar var. Rusiyada Resso Sığorta Qrupunun ortağı olan erməni əsilli milyarder Sergey Sarkisov Azərbaycan və erməni diasporlarının nümayəndələrindən Dağlıq Qarabağdakı münaqişənin kəskinləşməsi fonunda Moskvadakı ixtişaşlara son qoyulması üçün kömək istəyib. Sferaz bildirir ki, müraciət Sarkisovlar ailəsi və Ermənilər Assambleyası adından yayımlanıb. Sarkisov o cümlədən qeyd edib ki, öz millətçiliyinin barbar təzahürünü ortaya qoyan sadəcə fərqli bir millət olduqlarına görə insanları döyən və ya öldürən insanlardan utanırdı. Bundan başqa Sarkisov bildirib ki, onun ailəsi Moskvada Azərbaycanlıların əmlakına vandallar tərəfindən vurulmuş zərərin əvəzini ödəməyə hazırdır. Sarkisovun müraciətində o cümlədən deyilir, hər bir millətin həm qürur duyacağı, həm də utanacağı insanlar var. Qardaşım və mən Moskvada doğulub böyüdük. Gözəl və nəcib insanlar olan mənim çox dəyər verdiyim çoxlu Azərbaycanlı dostlarım var. Zorakılıq və dağıdıcılıqla milli kimliyini göstərməyə qərar verən vandallara görə onların qarşısında utanıram. Erməni qohumlarımın və dostlarımın qarşısında vətənlərindən uzaqda millətçiliyinin barbar bir təzahürünü ortaya qoyan sadəcə fərqli millət olduqlarına görə insanları döyən və ya öldürənlər üçün utanıram. Mən Ermənistan və Azərbaycan ziyalılarının nümayəndələrinə hər iki millətin iş adamlarına müraciət edirəm. Vandallar və ekstremistləri dayandırın, maarifləndirin, onlara izah edin ki, xalqlarımızın adətində yaşamaq və işləmək, övladlarınız üçün təhsil almaq üçün verilmiş evdə dava-dalaş təşkil etmək yoxdur. Rusiyanı nəzərdə tuturam. Xalqlarınızı, əzdadlarınızı rüsvay etməyin. Bu son günlərdə baş verənlər ev sahiblərinə nankorluq və hörmətsizliyin təzahürünü qəbul edilməz bir formasıdır. Ailəmiz axmaqlıq və ya aldanma səbəbindən əsl kişinin daha yüksək səslə qışqıran və ya şüşələri sındıran insan olduğuna inanan ermənilərin Azərbaycanlı iş adamlarının əmlakına vurduğu ziyanı kompensasiya etmək öhdəliyini götürür. Moskvalıları əmin etmək istəyirəm ki, xalqlarımızın nümayəndələri bu ölkəyə dinc, xoş niyyətlə məhv etmək yox, yaratmaq məqsədi ilə gəliblər. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan mövcud Ermənistan-Azərbaycan münaqişəsini söndürmək əvəzinə, əksinə Azərbaycan cəmiyyətində yaralı hissləri oyatmağa başlayıb. Rusiyanın Kommersant nəşrinin beynəlxalq icmalçısı Maksim Yusin bu barədə öz köşəsində yazıb. Konkret az mövzunun aktuallığını nəzərə alaraq Rusiyada Azərbaycan və Türkiyəyə qarşı patoloji nifrəti olan dırnaqarası icmalçıların dırnaqarası mövqeyini sizə təqdim edir. İcmalçı müharibə olarsa erməni lobbisinin fəallaşacağını deyir. Yunanistan, Kipr, Hindistan və İranla rəsmi Ankaranı qorxudur. Beləliklə, ekspert vurğulayıb ki, rəsmi Ankara Prezident İlham Əliyev üçün problem yaradıb. O, həm vətənlərinin əhəmiyyətli hissəsindən fərqli olaraq qarşı durmaya meyilli deyil, ancaq qisas tərəfdarları ilə hesablaşmağa məcburdur. Əgər böyük qardaş Prezident Ərdoğan qeyd-şərtsiz dəstəyindən danışırsa, Türkiyə siyasətçiləri birbaşa hərbi müdaxilədən söz açırlar və mediada belə xəbər yayılıb ki, Türklər güya Bakıya kömək üçün Suriyalı müxalif bölmələr göndərməyə hazırdır. Hansı ki, onlar başqa bir isti nöqtədə, Liviyada, Ərdoğanın müttəfiqlərinin tərəfində vuruşaraq özlərini effektiv şəkildə göstəriblər deyə Yusin soruşub. Onun sözlərinə görə Türkiyənin ardınca əsas regional oyuncu nüvə gücünə malik olan Pakistan da Bakı ilə həmrəy olduğunu bildirib. Jurnalist əlavə edib ki, ABŞ və Fransadakı şərti erməni lobbisi hələ də özünü daha təmkinli aparır. Lakin Türkiyə və Pakistan Zaqafqaziyada daha da fəallaşsa, barışmaz rəqibləri səfərbər olacaq. Avropa Birliyi sıralarında Yunanistan və Kipr, Asiyada Hindistan və İran. Kiyev Meydanı Şirkətlər Qrupu Food City bazarında və digər obyektlərin fəaliyyətində bərabərlik prinsiplərinə riayət etməyə davam etmək niyyətindədir.
Telegraf.com Forbes istinadla xəbər verir ki, bu barədə şirkətin direktorlar şurasının sədri Od Nisanovun adından yayılan bəyanatda bildirilib. Bəyanatda qeyd edilir ki, səhmdarlar və rəhbərlik obyektlərdə işləyən insanların milli mənsubiyyətinə fərq qoymadan vahid yanaşma, rahatlıq və təhlükəsizlik prinsiplərini gözləyərək onların çalışmasına şərait yaradacaqlar. Od Nisanov vurğulayıb ki, qrupa aid olan şirkətlər fəaliyyət göstərdiyi illər ərzində milliyyətindən və dinindən asılı olmayaraq istehlakçıların, tərəfdaşların və icarədarların maraqlarını qoruyub. O vurğulayıb ki, Kiyev meydanı şirkətlər qrupunun səhmdarları və rəhbərləri hər kəs üçün ən rahat və təhlükəsiz şəraitin yaradılmasına xüsusi diqqət yetirərək bu prinsiplərə riayət etməyə davam etmək niyyətindədirlər. Axarazın məlumatına görə Rusiya Erməniləri Birliyinin mətbuat xidməti də rəsmi Facebook səhifəsində bununla bağlı məlumat paylaşıb. Bildirilib ki, ermənilərin bazara buraxılması Qod Nisanovun Rusiya Xarici İşlər Nazirliyinin rəhbəri Sergey Lavrovla görüşündən sonra mümkün olub. Qeyd edək ki, yayılan iddialara Food City-nin rəsmi Instagram səhifəsində təsdiq və ya təkzib verilməyib. Qod Nisanovun Lavrovla görüşü isə 23 iyulda baş tutub. Belə ki, Lavrovun erməni və azərbaycanlı izmaları ilə görüşündə erməniləri Rusiya Erməniləri İttifaqının rəhbəri Ara Abramyan, azərbaycanlı izmasını isə Qod Nisanov təmsil edib. Xatırladaq ki, iyulun 12-sində Ermənistanın Tovuzdakı təxribatlarından sonra Ermənistan sahibkarlarına məxsus məhsul dolu yük maşınları Food City kənd təsərrüfatı məhsulları bazarından çıxarılmış erməni ticarətçilərin məhsulları boykot edilmişdi. Azərbaycanın milli aviadaşıyıcısı Azal bugün daha bir charter reisi ilə Moskvadan COVID-19 pandemiyası səbəbindən Rusiyada qalmış soydaşlarımızı qaytarıb. Azaldan Telegraf.com-a verilən məlumata görə reis ilə 201 nəfər soydaşımız Azərbaycana gətirilib. Reisə COVID-19 testinin mənfi nəticəsini bildirən arayış təqdim edən sərnişinlər buraxılıb. Bakıya gəldikdən sonra bütün sərnişinlər 2 həftə müddətində özünü təcrid rejimində olmalıdırlar. Xatırladaq ki, charter reisləri Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən hazırlanmış plana əsasən həyata keçirilir. Azərbaycan Respublikası Milli Məclisində rəhbərlik etdiyim Azərbaycan-Pakistan parlamentlərarası əlaqələr üzrə işçi qrupunun üzvlərinin adından Pakistan İslam Respublikasının Senatı və Milli Assambleyasında Azərbaycan üzrə fəaliyyət göstərən dostluq qruplarına, ermənilər tərəfindən diasporumuzun üzvlərinə və diplomatlarımıza qarşı törədilmiş hücum və provokasiyalar haqqında məktublar ünvanlanıb. Telegraf.com xəbər verir ki, bu barədə Məlumatı Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva yayıb. O bildirib ki, məktublarda ermənilərin vandalizm aktları və vəhşilikləri qınanılıb. Onları hərəkətlərinin bəşəri dəyər və prinsiplərdən kənarda olduğu vurğulanıb. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Twitter hesabında Azərbaycanla bağlı paylaşım edib. Axaraz xəbər verir ki, nazir Yeni Azərbaycan Partiyası Gəncə Şəhər Təşkilatı Gənclər Birliyinin onun üçün hazırladığı təşəkkür videosunu paylaşaraq can qardaşlarımıza canımız fəda sözlərini yazıb. Çavuşoğlu paylaşımına Türkiyə və Azərbaycan bayraqlarını da əlavə edib. Qeyd edək ki, Yeni Azərbaycan Partiyası Gəncə Şəhər Təşkilatı Gənclər Birliyinin təqdim etdiyi videoda Türkiyə Xarici İşlər Nazirliyinin rəhbəri Çavuşoğlu'ya ermənilərin Tovuz təxribatı zamanı sərgilədiyi qəti mövqeyə görə təşəkkür edilib. Mənbə axar.az saytından. Türkiyə və Azərbaycan Minsk qrupunu prosesdən qovmaq istəyir. Rusiya isə susur. Yeni Sabah az bildirir ki, bunu işğalçı ölkənin baş naziri Nikol Paşinyan Rusiyanın RBK televiziyasına müsahibəsində deyib. Nikol Paşinyan bildirib ki, Türkiyə hətta Rusiyanı da prosesdən sıxışdırıb çıxarmağa çalışır. Aydındır ki, danışıqlar prosesi dalana dirənib. Cənubi Qafqazda maraqları olan qüvvələr də mövcuddur. Rusiyanı neytrallaşdırmaq istəyirlər. Kremlin isə bütün bunların öhdəsindən gəlmək imkanları var. Amma biz hələ ki, Moskvadan hər hansı bir addım görmürük. Gürcüstanın Azərbaycanla strateji tərəfdaşlığı mövcuddur və bizim mövqeyimiz dəyişməz olaraq qalır. Mövqeyimiz də ondan ibarətdir ki, Qafqazda sülhə alternativ yoxdur.
Yeni Sabah xəbər verir ki, bunu Gürcüstan Baş Nazirinin Beynəlxalq Münasibətlər üzrə müşaviri İrakli Tikovani deyib. Onun sözlərinə görə, Rusiyanın 300 hərbi maşınının Ermənistana Gürcüstan ərazisi vasitəsilə çatdırmağa hazırlaşması ilə bağlı yerli kütləvi informasiya vasitələrini yaydığı məlumat yalandır. Bu cür təhrif olunan informasiyalar bəzi siyasi partiyalar təbliğat məqsədi ilə təqdim edirlər. Müşavir bildirib ki, Gürcüstanın mövqeyi bütün tərəfdaş ölkələr üçün açıq və aydındır. Təəssüflər olsun ki, bu konkret kütləvi informasiya vasitələri tərəfindən təhrif olunmuş informasiyanı yaymaqla bağlı ilk hal deyil. Qeyd edək ki, ötən gün Gürcüstanın müxalif Mütəvari Arxi telekanalında Rusiyanın Ermənistana 300 hərbi avtomobilinin Gürcüstan ərazisi ilə daşınmasına hazırlaşdığı barədə süjet yayımlanıb. Süjetdə iddia olunub ki, Gürcüstanda qeydiyyatda olan yük daşıma şirkətlərindən biri bununla bağlı təklif alıb.